Salam, xoş gəlir, Aziz Davran TV kanalının dəyərli izləyiciləri. Bugün redaksiyamıza məktub daxil olub. Mən məktubu sizin nəzərinizə çatdırırıq. Redaksiyamız Astara şəhəri Səmədovun küçəsində yerləşən, keçmiş peşə məktəbi yaşayan bir qrup gənc valideynlər məktub ünvanlayıb. Həmin məktubda olduğu kimi dəyişiklik etmədən efirdən səsləndiririk. Hörmətli redaksiyam, yazıb sizə bildiririk ki, biz aşağıda imza edən 36 gənc ailə düz 10 ilə yaxındır ki, qazsız qalmışıq. Belə ki, Astara Qaz İstismar İdarəsinin rəisi bizi soyuqdan öldürür. Bu binada uşaqlar da yaşayır. Elə ev var ki, orada sabahın əskəri, həkimi, müəllimi və s. böyüyür. Qaz İdarəsinin bildirirlər ki, qonşu razı deyil, xətt başqasınındır. Biz sizə qaz çəkə bilmərik, deyə bizə müraciətin sakinlər ərizəsində bildirirlər. Ola bilər ki, qaz xətti qanunsuzdur, lakin qaz dövlətindir. Qazı dövlət verir. Dövlət qaz verməsə, qonşunun çəkdiyi xətt nəyə və kimə lazımdır, deyə bildirilir. O gün biz bina sakinləri Astara Qaz İdarəsinin rəhbərliyinə deyirik ki, hörmətli prezident İlham Əliyev, hörmətli Mehriban xanım Əliyevə şikayət edəcək. Qaz idarəsinin müdiri bizə bildirdilər ki, kimi istəyirsiniz şikayət edin, sizə cibimizdən pul xərcləyib qaz çəkməyəcək ki, dedi. Biz ona bildirdik ki, cənab prezident deyib ki, bölgələrdə məmurların, vətəndaşların qanunu zəli kimi sormasın, ona son qoyulsun. Hər bir məmur xalqın xidmətçisi olmalıdır, söyləyir. Deyir ki, cənab prezident elə deyir ki, xalq onu istəsin. Cənab prezident, görünür ki, Astara Qaz İdarəsinin rəhbərliyi və əməkdaşları açıqcasına özbaşınalıq edir, xalqı sizə qarşı yönəldir. Onlar heç kimi saymırlar. Hörmətli redaksiyam, sizdən xahiş edirəm. Biz 36 nəfər imza edib sizə göndərdiyimiz qaz çəkilişi ilə bağlı məktubumuzu Davranış TV səsləndirirsiniz ki, hörmətli cənab prezident və hörmətli Mehriban xanım bundan xəbər tutarlar. Və bizə köməklik göstərərlər. İnanın ki, ölkə rəhbərliyi biz binada 36 gənc ailəsi soyuqdan durmağa qoymaz. Astara şəhəri Səmədovun küçəsi keçmiş peşə məktəbinin binasında yaşayan cəmi 36 ailənin imzası ilə daxılmış məktubu səsləndirdik. Redaksiyadan redaksiya olaraq biz bu məsələni layiqli həllini tapana qədər gündəmdə saxlayacaq əziz dinləyicilər. Qarşı tərəfində münasibəti olacağı təqdirdə dərhal işləndirməyə hazırıq və bu barədə vətəndaşların bizə daxil olduğu daha bir məktubu da biz efirimizə səsləndirmişdik və icra hakimiyyətinin başçısı qəbulunda olanda orada da həmin məsələnin aydınlığa gətirməsi üçün efirdə səsləndirmişdik.